Hansı göz xəstəliyi olan xanımlar təbii doğuşdan imtina etməlidir. Bu barədə canlı həkim qəbulu verilişində oftalmoloq cərrah Leyda Kazımova danışır. Yüksək dərəcəli miyopiya varsa, bu təbii doğuşa heç fakt qadağa və ya mane ola bilməz. Bir çox xanımlar -10 miyopiyalı belə bir neçə dəfə hətta təbii doğuşa gediblər və gözləri çox normaldır. Sadəcə burada bir aspekt var. Əgər yüksək dərəcəli miyopiyaya torru qışadan, torru qışanın kənarlarında yırtıqlar, qopma yaradıbsa, burada biz təbii doğuş məsləhət görmürük. Çünki bu doğru zamanı, güc bu, bu qatı bir bir də bir səbəb olar ki, toru qışanı qopar. Amma bir nüansa toxunmaq istəyirəm. Fərqi yoxdur patientlərdə yüksək dərəcəli miyopdu ya orta ya başlanğıc dərəcəli miyopiyadır. Hamiləlik dövrü və süd vermə dövrü, laktasiya dövrü elə bir hormonal güclü dəyişikliklərə malikdir ki, xanımların gözləri mənfi 1-dən mənfi 3-ə qədər pisləşə bilər. Bəs hamiləlik dövründə gözdə yaranan problemlərin əlavə hansısa bir təsirləri varmı? Bu sualın cavabını da doktor Leyda Kazımova verir. Müsbət tərəfi ondan ibarətdir ki, hamiləlik dövrü və süd vermə laktasiya dövrü bitəndən sonra onlar neytrallaşır. Necə ki hamiləlik dövründə -3-dən -5-ə qalxdısa, artıq 1 il, 1 yarımından sonra o yenə -3-ə qayıdır. Yəni burada hamiləliyə görə mənim gözüm zəiflədi, sonra pis gördüm, necə olacam? Bunun deməyə ehtiyac yoxdur və eynətdən azad olma ə, ə, əməliyyatını bu müddətə salmaq doğru deyil. Doktor Mehriban Əskərhanovun aparıcılığı ilə canlı həkim qəbulu hər gün axşam saat 8-də Səhiyyə televiziyasında yayımlanır. Suallarınız olduqda ünvanlaya bilərsiniz.